بسم الله الرحمن الرحيم، الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. أما بعد، جمعة tövsiyelerimiz الله عز وجل'ın izniyle devam eder. Bugünkü tövsiyemizde önemli meselelere toxunacak الله عز وجل'ın izniyle. O da o meselelerdir ki, Rasulullah sallallahu aleyhi ve sellemin Allah'a sığındığı məsələlər. Onlardan dördünə çox toxunacaq, hansı ki, səhih hədislərdə gəlmişdir ki, Rasulullah sallallahu aleyhi ve sellem o dörd şeydən Allah azza və cəlləyə sığınmışdır. Və bizlər müsəlman olaraq həmin şeyləri öyrənməmiz, bilməmiz və həmin şeyləri öz ailəmizə, dostlarımıza, müsəlmanlara öyrətməmiz və həmin şeylərdən də Allah Azza və Cəlləyə sığınmamız lazımdır. Onların hamısı hədislərdə cəm şəklində varid olmuşdur. O cəm şəklində varid olan hədislərdən birini İmam Müslim rəhməhullah səhih kitabında rivayət etmişdir. Zeyd ibn Ərqam radiyallahu anhudan. Və həmçinin hədisi İmam Ət-Tirmizi, İmam Nəsai, İmam İbn Məcə, İmam Əhməd İbn Həmbəl və İmam Ət-Tabari və İmam Ət-Tayalisi, İmam İbn Hibban, həmçinin Səhih, Müsnəd və Sünən kitablarında zikr etdiyim alimlər də bu hədisləri öz kitablarında zikr etmişdilər. Ləfzini zikrlədiyimiz hədis İmam Müslimin Səhih kitabında rivayət etdiyi hədisdir. Zeyd ibn Ərqam radiyallahu anhudan gəlir, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, Allahümme inni a'udhu bikə min ilmin la yənfə' və min qalbin la yəxşə' və min nəfsin la təşbə' və min dəvətin la yüstəcabu ləhə. Bu dört şeyin Allah Azza ve Celle'nin izniyle qısa açıqlanmasına toxunacaq. Birincisi, Rasulullah sallallahu aleyhi ve sellem fayda vermeyen ilimden Allah'a sığınmıştır. Allahümme inni a'udhu bike min ilmin la yenfa'. Ey Allah'ım, fayda vermeyen ilimden sana sığınırım. İlm ehli belə izah edir ki, ilim iki qismə bölünür. Fayda veren ilimler ve fayda vermeyen ilimler. Fayda vermeyen ilimler o ilimlerdir ki, hansı ki səni Allaha yaxınlaşdırmır, hansı ki ahirət günü sənə fayda vermir və hansı ki bəşəriyyətin, insaniyyətin xeyrinə deyil. Və yaxud da fayda verməyən elm o elmdir ki, hansı ki sahibini islah eləmir və sahibinin Allah dərəcəsində məqamının uca olmasına aparmır. Günahlarının bağışlanması üçün kəffarə olmur. Ahirət günü dərəcəsinin yüksək olması üçün vəsilə deyil. Faydasız elmlər bunlardır. Faydalı elm də o elmdir ki, hansı ki sahibində Allah qorxusu təcəlli edir. Hansı ki sahibində Allah Azza və Cəlləyə təvəkkül, Allaha sığınmaq, işlərini Allaha etimad etmək yüksək səviyyədə olur. Faydalı elmin əlamətlərindən odur ki, sahibi Allah Əzzə və Cəllədən gələn bütün təqdirə, qəza və qədərə təslim olur. İstəyirsən leyhinə, istəyirsən əleyhinə olsun. Faydalı elmin əlamətlərindən odur ki, sahibi bütün sözlərini, etiqadlarını, əməllərini Allahın razı qaldığı şeylərindən ölçüb biçir. Yəni, Allah Əzzə və Cəllənin əmr etdiklərini edir, və Allah Azza və Cəllənin qadağan etdiklərindən çəkinir. Faydalı elmin sahibinin və yaxud da faydalı elmin əsas ölçüsü, əsas miyarı, əsas onun tərəzisi bundan ibarətdir. Bir elmin faydasız olub, faydalı olmamağını bundan bilirik. Əgər bir elm sahibinə təqva gətirmirsə, Allah qorxusu gətirmirsə, Allaha etimad etməyi öyrətmirsə, başına gələn müsibətlərə qarşı, qəza və qədərə qarşı təhəmmül və razılıq göstərməyi icab etmirsə və sahibini sözlərində və əməllərində və etiqadında Allahın əmrlərinə bağlamırsa və Allahın qadağan etdikləri şeydən çəkindirmirsə, o zaman
bir insan hətta əlində diplom daşısa belə, hətta medialarda çıxıb iştirak etsə də belə, o insan madəm ki, bu zikr elədiyim şeylərin sahibi deyil, o insan gerçəkdən danışdığı və yaxud da onda olan şey fayda verməyən elm sayılır. Ona görə çalışmamız lazımdır. Ömür məhdud olduğuna görə hər şeydən bir seçim eləyək. Həyatımızda hər şeyi əldə etməmiz mümkün deyil. Hər insanla dostluq etməmiz mümkün deyil. Hər kitabı oxumağımıza ömür yetməz. Hər bir yerdə səyahət eləməyə vaxtımız yetməz. Necə ki deyirlər, ölüm qapının ağzında dayanıbdır. Ona görə hər şeyimizdə seçib ən doğrularını etməmiz lazımdır. Hər kitab oxumağa ömrümüz yetmədiyi üçün oxuyarkən kitablardan da önəmli olanları seçməyimiz lazımdır. Hər elmi öyrənməmiz mümkün olmadığı halda öyrənərkən də seçimdə də düzgün elmləri seçməmiz lazımdır. Eləcə də dostumuzda, eləcə də həyatda olan başqa ictimai məsələlərdə seçimimizdə ən doğru olan seçimləri seçməmiz çox önəmlidir. Ona görə tək elm almaq deyil, eləcə də elmi seçərkən faydalı olmasından əmin olması lazımdır sahibi. Rasulullah sallallahu aleyhi ve sellemin ikinci Allah'a sığındığı məsələ odur ki, وَمِنْ قَلْبٍ لَا يَخْشَى Qorxmayan qəlbdən sana sığınıram deyir Rasulullah sallallahu aleyhi ve sellem. Bəli, insanın daşıdığı bu qəlbin görəvi Allah Azza və Cəlləyə olan qorxunu toplamaqdır. İnsanın daşıdığı bu qəlbin görəvi Allahın razı saldığı əməlləri bədən üzvlərinə əmr etməsidir. İnsanın daşıdığı bu qəlbin görəvi salih və sağlam qəlb olmaqdır ki, hansı ki qiyamət günü sahibinə fayda verir. Allah Azza və Cəllə Qurani Kərimdə buyurur, يَوْمə لَا يَنْفَعُ مَالٌ وَلَا بَنُونَ إِلَّا مَنْ أَتَى اللّٰهَ بِقَلْبٍ سَلِيمٍ O gün nə topladığınız malınız, mülkünüz, nə də sizin evladlarınız sizə fayda verməyəcək. Sizə fayda verən şey sağlam qəlbiniz olacaq. Allahdan qorxan qəlbiniz olacaq. Takva dolu qəlbiniz olacaq. Küfürdən, şirkdən, riyakarlıqdan və böyük günahlardan, bidətdən salamat olan qəlbiniz olacaq. Ona görə qorxmayan qəlb necə ki məsəldə deyilir, insanın daşıdığı artıq yüktür. Qorxmayan qəlb sahibinin daşıdığı artıq yüktür. Bu qəlb əgər Allahdan qorxmursa, o qəlbin həyatda yaşamağında əslində bir məna yoxdur. Çünki qəlb çox şeylərdə var bu həyatda. Qəlb heyvanlarda da var. Qəlb sürünənlərdə də var. Qəlb uçanlarda da var. Qəlb həşəratlarda da var bəzilərində. Ona görə əgər bu qəlbin, insanın daşıdığı bu qəlbin bir özəlliyi, bir xüsusiyyəti yoxdursa, onda o zaman bu o deməkdir ki, bu qəlb ölü və yaxud da insana yük olan qəlbdir. Üçüncü məsələ odur ki, Rasulullah sallallahu aleyhi ve sellemin Allaha sığındığı وَمِنْ نَفْسٍ لَا تَشْبَعْ Doymayan nəfsdən sənə sığınıram. İnsanın nəfsi, insan qənaətli olmalıdır. İnsan Allahın verdiyi payla razı olmalıdır. Allah bu həyatda insana nəyi nəsib eləyibsə, istərsən zövcə, istərsən mal, mülk, istərsən övlad, nə olursa olsun, gözəllik, sağlamlıq, nə olursa olsun, Allah insana nəyi pay bölübsə, bir müsəlman kimi bu şeylərə razılığını bildirib qənaətli olması lazımdır. Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, Adəm övladına, bir dərə dolu qızıl verilsə, ikincisini təmənni edər, ikincisi verilsə, üçüncüsünü Adəm övladının gözünü torpaqdan başqa heç nə doldurmaz və yaxud da doydurmaz bir rivayətdə də. Ona görə müsəlman, qənaəti olmayan müsəlman mütləq bu pis adəti, pis etiqadı tərk eləməsi lazımdır. Dördüncü Rasulullah s.ə.v-in Allaha sığındığı şeylərdən biri də وَمِنْ دَعَوَةٍ لَا يُسْتَجَابُ لَهَا Olunan duaların, etdiyim duanın qəbul olunmamasından sana sığınıram, ya Rabbi, deyir Peyğəmbər sallallahu aleyhi ve sellem. Hər birimizin bu həyatda ehtiyaclarımız var. İstərsən nazir ol, istərsən fəhlə ol, istərsən alim ol, istərsən cahil ol, istərsən həkim ol, istərsən siravi maşın ustası ol, kim olursa olsun, madəm ki insan da o insanın Allaha ehtiyacı var. O insanın Allaha ehtiyacı var, o Allaha möhtacdır.
Hər insanın Allahdan istəyəsi, ehtiyacı olan şeyləri var. Ona görə ən pis şey odur ki, bir insan Allaha əlini aça və onun duası qəbul olunmuyor. Və insanın duasının qəbul olmaması səbəbləri çoxdur. Onlardan biri haram libas geymək, haram yemək yemək, haram yeməklə insan böyüməsi. Ona görə haramlardan, haram geyimdən, haram yeməkdən çəkinmək lazımdır ki, hətta insanın etdiyi duası qəbul olunsun. Bir insanın dualarının qəbul olunması o insanın Allah qatında dəyərli olmasının əlamətlərindəndir. Və bir insanın dualarının eşidilməməsi, Allah tərəfindən qəbul olunmaması o insanın dürüst yolda olmamağının və etdiyi əməllərdə duanın qəbul olunmasına mane olmasının səbəbləri olduğundan əmin olmalıdır. Allah Azza ve Celle'den diləyirəm ki, Resulullah sallallahu aleyhi ve sellem'in sığındığı şeylərdən bizləri də qorusun. Faydasız elmdən, qorxmayan qəlbdən, doymayan nəfsdən, qəbul olunmayan duadan Allah bizi və ailələrimizi qorusun. Və sallallahu aleyhi ve sellem və bərik alə nəbiyinə Muhammed. İxlasla.com saytı tərəfindən təqdim olundu.